Qarabağ cəbhəsində hərbi əməliyyatların təhlükəsi xeyli artıb. Hər an müharibə başlaya bilər. Oxuazın erməni kütləvi informasiya vasitələrinə istinadən verdiyi xəbərə görə, ölkənin Milli Təhlükəsizlik Xidmətinin keçmiş direktoru David Şahnazaryan belə bəyanatla çıxış edib. O bildirib ki, Ermənistan hakimiyyətinin intellektual çatışmazlığı ilə bu əməliyyatlara rəhbərlik etməsi qəbul edilməzdi. O, Ermənistanın baş naziri Nikol Paşinyanı nəzərdə tutaraq deyib. Kalaşnikov avtomatının istifadəsini praktik olaraq bacarmayan bir adamın yeni hərbi əməliyyatlar şəraitində təmas xəttinin müdafiəsini təşkil edə bilməyəcəyini dəqiq anlamalıyıq.